Videonu izlemeden önce kanala abone olmayı ve videonu beğenmeyi unutmayın. Eldar Həsənov ifadə verdi. 5-ci kolonun üzvləri iş oldu. Çox təfərrüatlar üzə çıxdı. Azərbaycanda 5-ci kolonun yaradılma strategiyası, Qırğızistanda baş verən dövlət çevrilişinin Əli Həsənov və Qurban Məmmədov tandemi ilə nə əlaqəsi var? 2014 və 2015-ci illəriniz ilə bir neçə gün öncə keçmiş baş prokuror Serbiya Respublikasında, Montenegro'da, Bosniya və Hersegovina'da sabiq səfir olan Eldar Həsənovun həbsi bir çox sirli pərdələrin açılmasına səbəb olub. 7 aprel 2010-cu ildə Qırğızistanda Bakiyev hakimiyyəti devriləndə bu ailəyə yaxın bir çox insan, o cümlədən prezidentin oğlu Maksim Bakiyevin çevrəsi də həbs edildi. Qırğızistanda olan qızıl mədənləri çoxlarının, o cümlədən ingilislərin və rusların gözünü qamaşdırırdı. Bu baxımdan geosiyasi maraqlar, geosiyasi istəklər ilə üst-üstə gəlirdi. Maksim Bakiyev atasının prezident olduğu dövrdə Qırğızistanın İnkişaf, Sərmayə və İnnovasiyalar üzrə Mərkəzi Agentliyinin rəhbəri idi. Bu vəzifədə Maksim bir il işlədi. Amma buna baxmayaraq Rusiya mətbuatına istinadən Maksim Bakiyev yalnız bir il ərzində rəhbərlik etdiyi qurum vasitəsilə 44 milyon ABŞ dolları mənimsədi, daha doğrusu yudu. 2010-cu ildə Qırğızistandan qaçarkən Maksim Bakiyev atası ilə Belarusa, oradan isə birbaşa özəl təyyarə ilə Böyük Britaniyaya yollanır. Orada onu qarşılayırlar və siyasi qaçqın statusu verirlər. Və maraqlısı o idi ki, sonraki dövrlərdə Böyük Britaniyada Maksim Bakiyevin Qırğızistana təslim edilməsi haqda ən çox canfəşanlıq edən ABŞ siyasi və dövlət dairələri idi. Məhz onlar Bakiyevin ekstradisiya məsələsinə baxılmasını israr edirdilər. Həmin dövrün mətbuatına təhlil isə görərik ki, Maksim Bakiyev ətrafında olan bütün məsələlər bilavasitə Almanya, Rusiya, Böyük Britaniya, Qırğızistan, ABŞ və Azərbaycan mətbuatında geniş yer alırdı. Maksim Bakiyevi sudan quru çıxarmaq cəhdləri Azərbaycanın bəzi media resurslarında hər gün işıqlandırılırdı və Google axtarış sistemi sübut edir ki, Azərbaycan media resursları Maksim Bakiyevin və onun ətrafının təmizlənməsində önəmli yer tuturdu. Sual yaranır. Niyə Azərbaycan mətbuatı qaçqın Qırğızistan prezidentinə, ələxüsus onun oğluna bu qədər yer ayırırdı? Roza əməliyyatı haqqında. 1997-ci ildə Qırğızistan Xarici İşlər Naziri Roza Otunbayeva əsker Akayevin hakimiyyətindən narazılığını bildirsə də, Böyük Britaniyaya səfir vəzifəsinə təyin edilir. 2002-ci ilə dək BMT-nin Gürcüstan və Abxaziyada münaqişələrin həlli üzrə xüsusi müşavirinin muavini təyin edilsə də, Böyük Britaniyada yaradılmış əlaqələr ona uzun illər xidmət edəcək. 2004-cü ildə Roza Otunbayeva Qırğızistana dönür və müxalif partiyada iştirak etməklə fəal siyasətə atılıb. 2005-ci ilin martında əsker Akayev hakimiyyətdən devrildi və Kurmanbek Bakiyev ölkə rəhbərliyinə gəldikdən sonra Otunbayeva yenidən Xarici İşlər Naziri vəzifəsini icra etməyə başladı. Lakin Bakiyev ilə yaranmış qeyri-səmimi münasibətlər nəticəsində parlament onun namizədliyini nazir vəzifəsinə təsdiq etmir və xanım siyasətçi parlamentdə özünə yer tutmaqla kifayətlənir. Bütün bu dövr ərzində Böyük Britaniyada yaradılmış işbirliyi və geniş əlaqələr onu hər zaman qoruyur və sığortalayıb. Yevgeni Bun kimdir? 2005-ci ildə Rusiya Diplomatik Akademiyasının birinci kursundan xaric edilən Maksim Bakiyev əcnəbi ölkələrə səfər etməyə başlayır. Atasının prezident vəzifəsində olmasından istifadə edərək 28 yaşlı gənc özünü beynəlxalq məsləhətçi strateji planlaşdırma üzrə ekspert, geosiyasət, marketing, logistika, keyfiyyət üzrə mütəxəssis və s. kimi təqdim edir. Bu zaman Maksim Bakiyev Rusiya əsirlimin 1990-cı illərdən ABŞ vətəndaşı olan Yevgeni Qureviç ilə tanış olur. Qureviç 2001-2007-ci illərdə ABŞ-ın Viraj Consulting şirkətinin rəhbəri idarə etmə konsaltingi ilə məşğul olurdu. 2006-2009-cu illərdə Asiya Universal Bankının direktoru vəzifəsində çalışıb. Eyni zamanda o, Afrika İnvestisiya Bankının baş vitse-prezidenti, New York Hedson'da olan Gamma Sphere Partners'in icraçı direktoru və proqram təminatını hazırlayan offshore şirkəti olan GSNTF-in direktor vəzifələrində işləyib. Bu qədər vəzifələri icra etmək həqiqətən də böyük əlaqələr və yaxud sadəcə yaxşı kamuflyaj tələb edirdi. Yevgeni Qureviç MGN Group şirkəti yaradır və tezliklə müəyyən xüsusi xidmətlərin və dairələrin nəzarətinə düşür. Həmin şirkətin rəhbəri olaraq Qureviçin adı İtalyan mafiyası və bir sıra başqa korrupsiya skandallarında keçir. 2010-cu ildə İtalya mətbuatının yazdığına görə Yevgeni Qureviçin komandası Fastweb və Telekom İtalya Sparkla arasında olan sazişdən pulların yuyulması üçün Kalabriya mafiyasının köməyindən istifadə edərək 2 milyard avro vəsaiti offshore hesablara çıxarmışdı. Bununla əlaqədar İtalya prokurorluğu 56 nəfərin həbsi ilə bağlı İtalya senatına müraciət etmişdi.
Gurevich həmin siyahıdaydı. İtaliya hakimi Morcini yazırdı ki, Gurevich İsveçrədə və digər ölkələrdə əlaqələrindən istifadə edərək pulların yolması üzrə tanınmış mütəxəssisdir. Qırğızstanda olan hərcmərcilik Gurevichi və onunla bir neçə nəfəri tezliklə həmin ölkəyə gəlməyə vadar edir. Gurevich öz köməkçisi, Azərbaycan əsilli Britaniya vətəndaşı Vüqar Xəlilov ilə Bişkekə gəlirlər və burada Vüqar Xəlilov Fexi Communications adlı şirkət qurur. Şirkətin əsas məqsədi Maksim Bakiyevin reklamı ilə məşğul olmaq, yeni Qırğızistan hakimiyyətini qərbdə təmsil etmək olur. Əslində isə Gurevich və onun əməkdaşları sadəcə pulların yığılması ilə məşğul idilər. Vüqar Xəlilovun Yevgeni Gurevichin rəsmi təmsilçisi olmasını Rusiyanın Vedomosti qəzeti də təsdiqləyir. Gurevich isə özü təsdiq edir ki, mən Maksim Bakiyevin komandasının üzvü idim, bəzi sxemləri bilirdim və onlarda iştirak edirdim. 2009-cu ildə Maksim Bakiyev Yevgeni Gurevichin təklifi ilə Qırğızistanın İnkişaf, Sərmayə və İnnovasiyalar üzrə Mərkəzi Agentliyinin yaradılması təklifini atasına təqdim edir. Qurmanbek Bakiyev təklifi bəyənir və oğlunu quruma rəhbər təyin edir. Maksim Bakiyevin ilk qərarlarından biri Qırğızistanın İnkişaf, Sərmayə və İnnovasiyalar üzrə Mərkəzi Agentliyinin aktivlərinin idarə edilməsinin İngin qrupa, yəni Yevgeni Gurevichə və Vüqar Xəlilova həvalə olunması olub. Maksim Bakiyevin yanına əslən Azərbaycandan olan Britaniya vətəndaşı, həmin dövrü üçün jurnalist Sevinç Osmanqızının qaynı olan Vüqar Xəlilov yerləşdirilmişdi. Qısa müddət ərzində Maksim Bakiyevin yaxın adamına çevrilən Vüqar Xəlilov çirkli pulların yığılmasında iştirak etdiyi üçün 2010-cu ilin aprel ayının 12-sində həbs edilib. İlkin məlumata əsasən, Bakiyev bir neçə əməliyyatdan 43.5 milyon dollar vəsaiti yumağa müvəffəq olur. Həmin dövrdə Vüqar Xəlilovun qardaşı Elçin Xəlilov Londonda BBC telekanalında işləyirdi. Qardaşının həbs edildiyini görən Elçin Xəlilov dərhal onun azad olunması məqsədi ilə danışıqlara başlayır. Birinci istiqamət təbii ki, Britaniya müvafiq orqanları idi, burada kəşfiyyat sözünü bilərəkdən işlətmirik. İkinci istiqamət isə o dövr Azərbaycanda Prezident Administrasiyasının İctimai Siyasət Şöbəsinin rəhbəri olan Əli Həsənov idi. Xəlilov qardaşlarının Əli Həsənovla bir kənddən olduğunu nəzərə alaraq, qohumluq əlaqələrini istisna edə bilmərik. Elçin Xəlilovla Əli Həsənov arasında danışıqdan sonra Həsənov dərhal Vüqar Xəlilovun azad olunması ilə bağlı Azərbaycanın Qırğızistandakı səfirliyi və Rusiya ilə bu istiqamətdə danışıqlar aparır. Qeyd edək ki, Əli Həsənov Rusiya Federasiyasının bir sıra medalları ilə təltif edilmiş insandır. Bu baxımdan onun Rusiyada xüsusi əlaqələrinin olması təbii haldır. Beləliklə, Xəlilov qardaşlarının gələcəkdə bütün maraqlı tərəflərə işləyəcəyi barədə razılığa gəlinir və həbsindən cəmi 6 ay sonra 2010-cu ilin avqust ayının 6-sında Vüqar Xəlilov azad edilir. Xüsusi təyyarı ilə Britaniya xüsusi xidmət orqanlarının müşayiəti altında Londona çatdırılır. Vüqar Xəlilovun azad edilməsi bir çox müəmmalı sualları ortaya qoyur. Birincisi, necə olur ki, Yevgeni Gurevich Qırğızistan məhkəməsinin qərarı ilə axtarışa verilir, hətta ona qiyabi olaraq hökm oxunub. Vüqar Xəlilov isə onun yaxın adamı olaraq onun adından çıxış etdiyi halda bütün proseslərdən hər zaman xəbəri olan adam kimi azadlığa buraxılır. İkincisi, Qırğızistanda inqilabi proseslər müxtəlif dövlətlərin siyasi maraqlarının toqquşduğu anda baş verdi. Bu baxımdan belə proseslər zamanı həbs edilən şəxslər sadəcə bir neçə ay sonra azadlığa buraxılırlarsa, o zaman bu ortada hər hansı bir sövdələşmənin olmasından xəbər verir. Burada bir haşiyə çıxaq. Jamestown fondunun analitiki Igor Rotar hesab edir ki, Bakiyevi sadəcə Gurevich təslim etdi və ABŞ buna reaksiya verməli idi. Lakin Jamestown fondunun analitikinin sözlərinə görə, nəzər olaraq Manasla söhbət Manas aeroportundan gedir bağlı sövdələşmədə mümkündür. Romada Maksimin adı qaçılmaz olaraq orada ortaya çıxacaq. Igor Rotar deviyə verdiyi müsahibədə belə söyləmişdi. Çünki ABŞ Manas aeroportunu tranzit mərkəzindən istifadənin, o cümlədən Əfqanistandan qoşunların çıxarılmasından sonra da perspektivin qorunmasına böyük əhəmiyyət verirdi. Bakiyev isə burada ikili oyun oynadı və nəticədə həm Rusiyanı, həm də ABŞ-ı razı salaraq sadəcə varlanmağa davam etmək istədi. Bütün bu oyunların içində sözsüz Yevgeni Gurevich və onun komandası var idi. Beləliklə, çirkli pulların yığılmasında ittiham edilən şəxsin hər iki bosun Maksim Bakiyev və Yevgeni Gurevich qaçdığı anda Vüqar Xəlilovun həbsdən azad edilməsi geosiyasi danışıqları nəticəsi idi. Beləliklə, Vüqar Xəlilov Böyük Britaniya vətəndaşı olaraq Qırğızistanda həbs edilir. Qurmanbek Bakiyevin devrilməsində Rusiya xüsusi xidmət orqanlarının rolu az deyildi. Çünki Maksim Bakiyev öz biznes tərəfdaşı olan Yevgeni Gurevich ilə Manas aeroportunun rəhbərliyində təmsil olunduğu zaman böyük qonşuların geosiyasi maraqlarına zidd addımlar atmışdı.
Qırğızistandan qaçandan sonra Qureyş dələduzluğa görə Alabama ştatının ABŞ Montgomery şəhərində həbs edilir və yalnız 2018-ci ildə həbsdən buraxılır. Burada Rosa Otunbayevanın uzun illər Böyük Britaniyada çalışdığını və Kurmanbek Bakiyev Bişkekdən Minskə qaçdığı zaman yenidən Otunbayevanın hakimiyyətə gəldiyini yada salmaq yerinə düşər. Çünki məhz Britaniyada böyük əlaqələrə malik olan Otunbayevanın Bişkekin Pervomay məhkəməsinin sədrinə zəngindən sonra Vüqar Xəlilovun məhkəmə zalından buraxılması təmin olunur və Vüqar dərhal özəl təyyarə ilə Böyük Britaniyaya çıxarılır. Oradan isə Bakıya gəlir. Vüqar Xəlilovun ilk işi Qırğızistandakı çevrilişdən sonra Britaniyalıların risk altında olan qızıl mədənlərini dəyərindən çox yüksək qiymətə Azərbaycana satmaq cəhdi olur. Bununla bağlı olaraq Vüqar Xəlilov Əli Həsənov və Azərbaycanın Serbiyadakı səfiri Eldar Həsənov ilə birgə biznes planlar qurmağa başlayırlar. Bununla yanaşı bir neçə dəfə Londona səfər edən Vüqar Xəlilov orada bir sıra görüşlər keçirərək Azərbaycanda baş verən ictimai siyasi proseslər haqda Böyük Britaniyanın müvafiq qurumlarına məlumatlandırır. Bu məlumatların hansı xarakter daşıdığı haqda gələcək yazılarımızda Eldar Həsənovun bir neçə gün öncə baş vermiş həbsi bir çox mətləblərə aydınlıq gətirir. Aydın olur ki, Eldar Həsənov vasitəsilə Bakıdakı bəzi insanlar Avropada məskunlaşmış müxalifətçilər ilə əlaqələr qurur, onlara tapşırıqlar ötürür və maliyyə imkanlarını əsirgəmirdilər. Bütün bu proseslərin içində ictimai siyasi işlərlə məşğul olan insanın yer almaması şübhə doğurardı. Çox güman ki, yaxın günlərdə YouTube və sosial şəbəkələrdə Avropada məskunlaşmış müxalifətçilərin Eldar Həsənovun həbsinə yönəlik ehtirası çıxışlarını, müdafiə xarakterli video görüntülərini seyr edəcək. Bütün bunlar peşəkarcasına Bakıdan hazırlanan tezislər əsasında həyata keçiriləcək və tezislərin başında kimin durması artıq aydınlaşır. 2014-2015-ci illərdə Vüqar Xəlilov öz qardaşı Azər Xəlilovu və Azər Xəlilovun həyat yoldaşı jurnalist Sevinç Osmanqızını oyuna daxil edir. Ən maraqlısı odur ki, ABŞ-a köçməzdən əvvəl Sevinç Osmanqızı Azərbaycan hakimiyyətinin təbliğatçısı kimi tanınırdı. Hətta CNN telekanalında Azərbaycanın birinci vitse-prezidenti Mehriban xanım Əliyeva haqqında müsbət bir verilişin müəllifi idi. Hər bir sahəyə nəzarət etməyi özünün borcu hesab edən Əli Həsənov Avropa və ABŞ-dakı Azərbaycan müxalifətini də öz nəzarətində formalaşdırmağa başlayır. Bu işlərə Avropada geniş əlaqələrə malik olan insanları cəlb edən Əli Həsənov Azərbaycanın bir sıra diplomatik nümayəndələrini oyuna soxur. Beləliklə, Sevinç Osmanqızının Azərbaycandan ABŞ-a, Qurban Məmmədovun isə Azərbaycandan Avropaya yola salınması əməliyyatı başlayır. Xəlilov Osmanqızı cütlüyü Azərbaycan hakimiyyətindən necə pul qazanır? Sevinç Osmanqızının transferinin ABŞ hökuməti qarşısında legitimləşdirilməsi üçün Əli Həsənov Mirşahin Ağayevdən istifadə edir. Mirşahin Ağayevə Osmanqızını ANS-in ABŞ ofisinin təmsilçisi kimi Vaşinqtona yollamaq tapşırılır və Osmanqızı ABŞ-da yerləşir. Dərhal bundan sonra Sevinç Osmanqızının həyat yoldaşı Azər Xəlilovun hazırda ATV kanalının rəhbəri qardaşı Vüqar Xəlilov Rusiyanın Sputnik İnformasiya Agentliyinin Azərbaycandakı rəhbəri təyin edilir. Azər Xəlilov isə öncə Sibisinin daha sonra ATV kanalının rəhbəri təyin edilir. ATV-nin o zaman rəhbəri olan və Əli Həsənovun oyunlarını oynamağa razı olmayan, hətta professorun tələb etdiyi aylıq ödəməni təmin etməyən Vüqar Qaradağlıya qarşı aparılmış çirkin oyun nəticəsində kanala Azər Xəlilov gətirilir. Maraqlısı oldu ki, Vüqar Qaradağlı ölkədə savadlı və peşəkar televiziya işçisi kimi tanınır. O, illər boyu lider kanalına rəhbərlik etmiş, sonralar isə ATV kanalına İbrahimov, Nazim Tağı, sahib İbrahimovlar qardaşlarından sonra inkişaf etdirməyə müvəffəq olmuşdu. Hər zaman ölkə rəhbərliyinin tapşırıqlarını yüksək səviyyədə həyata keçirən Qaradağlı bütün işlərdən uzaqlaşdırılır və yerinə televiziyada xüsusi təcrübəsi olmayan, reklam cəlb etmə işini bilməyən və siyasi rəhbərliyə heç bir özəl yaxınlığı ilə seçilməyən şəxs Azər Xəlilov gətirilir. Azər Xəlilovu Vüqar Qaradağlıdan fərqləndirən cəhət o idi ki, Azər Xəlilov Əli Həsənovun qarşısında mid dururdu. Əldə etdiyimiz məlumata görə, Əli Həsənov Vüqar Qaradağlı haqqında ölkə rəhbərliyinə yalan məlumatlar çatdırmış və onun Azər Xəlilov ilə əvəz edilməsinə inandıra bilmişdi. Azər Xəlilovun CBC-dən ATV-yə transferindən sonra qardaşı Vüqar Xəlilov CBC-yə təyin edilir. Bu təyinatların həyata keçirilməsi üçün Əli Həsənov vasitəsilə ölkə prezidentinə Xəlilov qardaşlarının saxta uğur hekayələri təqdim edilib. Ən maraqlısı odur ki, ikili vətəndaşlıq qadağan edilən ölkədə Böyük Britaniya vətəndaşı olan Vüqar Xəlilov öncə Rusiyanın aparıcı təbliğat raporuna rəhbər, sonra isə Azərbaycanın xaricə yönəlik bir kanalına rəhbər göndərilir.
Belə çıxır ki, Vüqar Xəlilov ya Britaniyalıları məharətlə aldadı, ya da öncədən digər ölkələrin xüsusi xidmət orqanları ilə sıx əməkdaşlıq ilə həyat yolunu müəyyənləşdirmişdi. Çünki öncə Qureviç ilə Qırğızıstanda işləyən, sonra həbsdən azad olunması üçün Rusiyanın dəstəyini əldə edən xüsusi təyyarə ilə Böyük Britaniyaya aparılan və orada bir neçə ay saxlanıldıqdan sonra Azərbaycana gətirilən və burada xüsusi imtiyaz və vəzifələrlə mükafatlandırılan adam sadəcə ya bir dahidir, ya da ki. Burada növbəti fikri formalaşdırmağı buraxaq oxucunun öz rəyinə. Həsənov Məmmədov Osman qızı Xəlilovların Azərbaycan siyasi politrasında yeri və rolu haqqında. Qurban Məmmədov Avropaya köçdükdən sonra onun Azərbaycanın müxalif mühacirətinin siması olması qarşılığında Əli Həsənovdan Nərmanov rayonunda Nağıyev küçəsi 19/27 ünvanında Atlantinşah tərəfindən yeni tikilmiş 16 mərtəbəli binada 11 ədəd yeni mənzil və 1-5 mərtəbəli qeyri-yaşayış sahəsi tələb edir. Nəticədə Qurban Məmmədovun 150 kvadrat metrlik köhnə mənzili sanki plana salınır və əvəzinə ümumi sahəsi 1500 kvadrat metr olan mənzillər verilir. Hazırda Qurban Məmmədovun ailə üzvləri və qohumları həmin mənzillərdə yaşayır. Əli Həsənov Xəlilov qardaşları Osman qızı Qurban Məmmədov dördüyüb. Bu dördlük qərb xüsusi xidmət orqanlarının Azərbaycandan gedən siyasi mühacirlərə qucaq açması və onların himayə götürülməsi üçün nə tələb olunduğunu yaxşı bilirdi. Əgər ölkə hakimiyyətindən həmin adamlara qarşı təzyiqlər olmasaydı, oyun pozula bilərdi. Bu baxımdan Flexi Communication rəhbəri olmuş Vüqar Xəlilov özünün Avropa və Britaniyadakı əlaqələrindən məharətlə istifadə edib. Bununla bağlı olaraq dəfələrlə Əli Həsənovun Xızıdakı evində görüşlər keçirən Vüqar və Azər Xəlilov qardaşları Skype vasitəsilə Londonda yaşayan qardaşları Elçin Xəlilov ilə növbəti addımlar müəyyənləşdirirlər. Aparılan işlərin nəticəsində Azər və Vüqar Xəlilovlara jurnalistlər binasında hər birinə 3 otaqlı mənzil verilir. 2015-ci ildə isə Əli Həsənovun təqdimatı ilə Azərbaycan jurnalistikasına heç bir töhfə verməyən Azər Xəlilova əməkdar jurnalist adı verilir. Beləliklə, öncədən razılaşdırılmış şov başlayır. Əli Həsənov və onun məlum troll ordusu eyni zamanda Xəlilov qardaşlarının media çevrəsi Sevinci Osman qızı və Qurban Məmmədovu sevməyə başlayır. Sosial şəbəkələrin alqoritmi ilə qurulub ki, hər hansı bir ictimai figura istər yaxşı, istərsə də tənqidi fikirlər yazdığın zaman nəticədə həmin adamın reytingi daha da çoxalır və o insanın paylaşımlarını daha çox adam görür. Əli Həsənovun bu oyununa canfəşanlıqla dəstək verən sadə yapıcılar xəbərsiz idilər ki, onların əziyyətlə etdiyi trollu və onlara dövlətə sədaqət kimi təqdim olunan bu xidmət nəticəsində Osman qızı və Qurban Məmmədovun videolarına daha çox insan baxmış oldu və onların izləyiciləri daha da çoxaldı. Ən son əldə etdiyimiz məlumata görə, Eldar Həsənovun ifadələri əsasında Əli Həsənov istintaqa dəvət edilib və sorğusala tutulub. Hazırda Əli Həsənovla bağlı materiallar toplanılır və onun həbsinə hazırlıq gedib. Əli Həsənovun isə bu gecə xəstəlik bəhanəsi ilə Azərbaycanı tərk etdiyi bildirilir. Mənbə Sakit Məmmədov, Konkret Az.